Varşavada Azərbaycan ticarət evinin açılması Mərkəzi Avropa ölkələri ilə ticari əlaqələrin qurulmasında mühüm rol oynaya bilər. Made in Azərbaycan brendinin xarici ölkələrdə tanıdılması, satışının təşkili və əlaqələndirilməsi prosesinin davamı olan bu missiyanın növbəti ünvanı Polşadır. Ətraflı Avropa Büromuz xəbər verəcək. Polşada ticarət evinin açılması dövlət başçılarının ölkələr arasında iqtisadi ticarət əlaqələrinin inkişafına verdikləri böyük önəmi və Polşada Azərbaycan məhsullarına olan marağın göstəricisidir. Ticarət evinin açılması ilə bağlı tədbirdə İqtisadiyyat Naziri Şahin Mustafayev bildirdi ki, Azərbaycanın Mərkəzi Avropa ölkələri üzrə ticarət nümayəndəsi də məhz 2017-ci ildə Polşada təyin olunub. Nazirin sözlərinə görə təkcə bu ilin ilk 9 ay ərzində iki ölkə arasında ticarət dövriyyəsi 57% artıb. İndiyə qədər Polşa Azərbaycana 20 milyon dollardan çox, Azərbaycan isə Polşaya 6,5 milyon dollar investisiya yatırıb. Polşanın sahibkarlıq və texnologiyalar naziri xanım Yadviga Emilovic və Xarici İşlər Nazirinin müavini Maciej Lang da Azərbaycan ticarət evinin iki tərəfli əlaqələrdə böyük rol oynaya biləcəyini dedilər. Bizlərdə belə bir deyim var, mədədən ürəyə. Düşünürəm ki, belə bir ticarət evinin açılması və Azərbaycanın ləziz məhsullarının nümayiş etdirilməsi təkcə bu məhsulların satışı ilə bitməyəcək. Bu həm də ölkənizi Polşada daha çox tanıdacaq və sevindirəcək. Bu həm də Azərbaycanla maraqlanan çoxlu sayda Polşalı turistin ölkənizə səfəri, investorların Azərbaycanda iş qurmaları deməkdir. Tədbirdə 29 şirkətin təqdim etdiyi Azərbaycan məhsulları nümayiş olundu. Polşada Azərbaycan məhsullarına maraq var və artmaqdadır və bizim üçün də bu çox bir sevindirici bir haldır ki, Made in Azərbaycan brendinin təşviqi üçün çox gözəl bir şərait yaradır. Azərbaycanda istehsal olunan məhsulların nəinki Polşa, digər Avropa ölkələrində alıcılara çatdırmaq üçün çox gözəl bir şəraiti vardır. Azərbaycan məhsullarının dadına baxan Polşalı iştirakçılar fəaliyyəti Mərkəzi Avropaya istiqamətlənən belə bir ticarət evinin məhz onların paytaxtında açılmasından məmnun olduqlarını bildirdilər. Fəaliyyəti Polşanın hüdudlarından kənara çıxacaq ticarət evinin bizim şəhərdə açılması əladır. Düşünürəm ki, bu yolda Polşa hökumətinin də fəallığı az rol oynamayıb. Düşünürəm ki, bu missiyadan təkcə Azərbaycan deyil, Polşa da qazanacaq. Yeri gəlmişkən tədbir çərçivəsində ticarət evi ilə Polşanın STX One şirkəti arasında memorandum imzalanıb. Şahin Abbasov, Robert Malyshevski, Mirislam Əhmədoğlu, Elman Bakuvi, ATV-nin Avropa Bürosundan Varşava, Polşa.